Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dayanıqlı və Operativ Sosial Təminat Agentliyində diplomatik korpus nümayəndələri ilə görüş keçirilib. Görüşdə 50-dən çox ölkənin Azərbaycandakı səfirləri, müvəqqəti işlər vəkilləri, müşavirləri, habelə beynəlxalq təşkilatların ölkəmizdəki daimi nümayəndəliklərinin rəhbərləri və əməkdaşlar Dost Agentliyi və İlk Dost Mərkəzi ilə tanış olublar. Mərkəzdə sosial müavinətlər və təqaüdlər, sosial hüquqi, sosial məişət və s. sahələr üzrə xidmət bölmələri, sosial agentlərin və könüllülərin iş funksiyaları, müraciət edən vətəndaşlara xidmət prosesi nəzərdən keçirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Prezidentin Sosial İslahatlar Proqramının nailiyyətləri barədə məlumat verərək, cari il ərzində dövlət başçısının təqdim etdiyi iki mühüm sosial paketin birbaşa olaraq 4,2 milyon vətəndaşın əmək haqqı, pensiya, müavinət və təqaüd formasında gəlirlərinin ciddi şəkildə artmasına, habelə sosial təminat sisteminin əhatə dairəsinin genişlənməsinə səbəb olduğunu qeyd edib. Nazir eyni zamanda Dost layihəsi əsasında ölkəmizdə məşğulluq, əmək, əlillik və sosial müdafiə sahələri dövlət xidmətlərinin bir pəncərədən şəffaf və operativ, vətəndaş rahatlığı və məmnunluğu prinsipi və sadə prosedurlar əsasında təmin olunması mərhələsinə keçdiyini deyib, Dost konsepsiyası barədə məlumat verib. Nazir sosial təminat sisteminin avtomatlaşdırılması sahəsində aparılan işləri Azərbaycanda ilk proaktiv xidmət kimi elektron pensiya təyinatına keçildiyini diqqətə çatdırıb. Kurulmuş olan bu mərkəz gərçəkdən də çox etkileyici və çox gözəl hazırlanmış, vətəndaşa ən iyi biçimdə hizmet edəcək şəkildə bütün hizmetleri bir araya toplayıb insanları yormadan onların rahatlığını sağlayacak biçimdə yaşlıların, əlillərin, pensiyaya çıkacak olanların bütün geçmiş yıllarını en güzel şekilde kıymetlendirecek biçimde dizayn edilmiş, çok güzel düzenlenmiş bir merkezle karşılaştık. Ve tabii ki Azerbaycan'ın böyle geliştiğini görmek Türkiye sefiri olarak bana büyük gurur vermekte. Ben de Azerbaycan'ın bu güzelliğinden memnuniyet duymaktayım. Well, first of all, I have to congratulate the ministry, the government. İlk önce Nazirliği, Azerbaycan hükümetini, nazirin özü Sahil Babayev'i mühteşem nailiyete göre tebrik etmek istiyorum. Keçen yıl Cənab Nazirin burada ilk dost merkezin yaradılması barədə planlarını deyəndə bunun gerçəkləşəcəyinə əmin deyildim. Lakin hal-hazırda biz tam fəaliyyət göstərən mərkəzdə dayanmışıq. Birləşmiş Millətlər Təşkilatının adından çıxış edərək demək istəyirəm ki, biz ən uzaqda yerləşən və zəif təsir gücünə malik bütün növ insan qruplarına köməyimizi çatdıra bilməyimizə görə çox şadıq. Birləşmiş Millətlər Təşkilatı gələcəkdə bu tip mərkəzlərə xidmətləri inkişaf etdirmə məsələləri yaxud da hər hansı bir texniki xidmət məsələsində öz yardımını göstərməyə hazırdır. Bugün biz Dost mərkəzini ziyarət edirik. Dost, bəlkə də Avropa Şurasının bir çox paytaxtlarını bəziyə bilər. Dost, asan mərkəzlərinin brendini davam etdirir. Bütün vətəndaşlara xidmət edəcək müasir və modern xidmətlər mərkəzi hər bir sakinə, hər bir Azərbaycan vətəndaşına xeyir gətirir. Mən böyük təəssürat bəxş edən bu Dost mərkəzində olmağımdan çox məmnunam. Fikrimcə, Dost və Asan xidmət mərkəzləri ilə Azərbaycan ictimaiyyətə xidmət etmək məsələlərində artıq beynəlxalq standartlara cavab verməyə başlayır. Beləliklə, mən hökumətin 21-ci əsrdə iki qat olaraq Azərbaycan xalqının sosial və ictimai xidmətlərlə təmin edilməsini alqışlayıram. Biz bugün səfirdən çox maraqlı, çox müsbət təqdimat Dost xidmətləri eşitdik və bizim üçün çox maraqlı idi. Bizim üçün nazirin reformları çox yaxşı bir şey ölkə üçündür və ümid edirik və Dost xidmətlərin reformları devam etsin. Qeyd edək ki, Dost mərkəzi hər gün orta hesabla 400-dən artıq vətəndaşa xidmət edir. Hazırda Dost mərkəzində əmək, məşğulluq, sosial təminat sahələri üzrə 126 növdə xidmət göstərilir və gələcəkdə bu xidmətlərin sayı daha da artırılacaq.